Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağa Kirov dairəsinə yaxın və Lider marketə yaxın. Qapısına qədər asfalt, 2 sot yarımda. Gözəl belə bir möhtəşəm həyət etmişik. Allah hər kəsin malına, mülkünə bərəkət versin və istədiyi mülkə sahib olsun inşallah. 4 otaq tamamilə istipol, kombisinə qədər və mətbəx mebelinə qədər hədiyyə. Keyfiyyətinə də inanın ki, yəni söz ola bilməz. Yəni kim istəsə ustasını da getirib, gəlib təqdim edə bilər. Paket kupçadır, 4 otaqdır, istipoldan ibarətdir. Qiymət 125 min manatdır. İnşallah ilk öncə giriş hissəsini sizlərə təqdim edirik və sonra keçəcək evin içərisini tam tamamilə təqdimatına var. Kombinin yerinə qədər qoyulub. Evin hər bir tərəfində işıqlandırması və giriş hissəsini təqdim edirik sizlərə balaca jalüz və böyük jalüz. Həyətin sağ hissəsində və evin ön hissəsində belə bir işıqlandırması var. Və keçirik evin içərisinin təqdimatına. Giriş hissəsini təkrarən göstərək sizlərə. Və keçirik içərisinin təqdimatına və qeyd etdiyimiz kimi tam istipoldur. Giriş hissəsində sağda güclü işıqlandırma və orta mərkəzdə reys işıqlardan istifadə olunub. Və keçirik ilk olaraq zalın təqdimatına. Zal hissəsini sizlərə təqdim edirik. Ağ qapılardan istifadə olunub. Bir gözəl bir səliqəli bir zal var. Zal hissəsi lüstrlarına qədər qoyulub. Və paket kupçadır, qiymət 125 min manatdır. 2 sot yarımda, hətta burada da belə bir işıqlandırma qoyulub. Səliqəli televiziya yeri üçün nəzərdə tutulub və keçirik digər otaqların təqdimatına. Burada sağ hissədə gözəl bir otağımız var. Hər otağın aboyu ayrı-ayrılıqdadır. Bir zaldır, belə deyək. 3 yataq otağıdır. Keçirik ikinci yataq otağını təqdim edirik sizlərə. Və üçüncü yataq otağını təqdim edirik. Üçüncü yataq otağımızı təqdim edirik sizlərə. Bax, bu üçüncü yataq otağımızdır. Və keçirik mətbəx hissəsinin təqdimatına. Qeyd etmişdik, mətbəx də istipol, mətbəx mebeli hədiyyə. Şimdi həm yeri gözəldir, qapısına qədər asfaltdır, ev istipoldur, paket kupçadır. 4 otaq, 1 mətbəx, qiyməti 125 min manatdır. Reallıq olarsa da endirim olunacaq. Və qeyd etdiyimiz kimi sanuzelini təqdim edirik. Sanuzeldə tam istipol və bağlı aksesuarlardan istifadə olunub və moydadır güzgüsünə qədər qoyulub. Qeyd etdiyimiz kimi Məşdağa Kirov dairəsi və Lider marketə yaxın bir ərazidə inşa olunub. Qapısına qədər asfaltdır. Sot yarımda paket kupçadır. Bir zal